fenomenin arkasında qeyri-adi istedad, ilahi vergi, Tanrının çox nadir şəxsiyyətlərə nəsib etdiyi heyrətamiz yaddaş və işgüzarlıq, vətən və millət sevgisi, xalqına xidmət amacı dayanır. Ancaq bütün bunlar yenə də o fenomeni aydınlatmağa acizdir. Çünki elə şəxsiyyətlər də var ki, onlar bir xalqın taleyini, müqəddəratını, gələcəyini müəyyənləşdirir və xalqın tarixini yaradırlar. Belə şəxsiyyətlər təkcə fenomen deyil, dövlətin simvoludur. Dünyada dövlətinin simvoluna çevrilən fenomenlər çox deyil. Amerika Birləşmiş Ştatlarında George Washington, Türkiyədə Mustafa Kemal Paşa və Azərbaycanda Heydər Əliyev. Millətlərinin yeni epoxası bu şəxslərin adı ilə bağlıdır. Ona görə də Heydər Əliyev Azərbaycan dövlətinin simvolu, dövlətçiliyinin banisi, yeni dövrün qurucusu, millətinin taleyini, müqəddəratını həll edən milli lider kimi əbədiləşib. Heydər Əliyev Azərbaycan xalqının türk dünyasına və dünya siyasətinə bəxş etdiyi nadir fenomendir. Heydər Əlirzoğlu Əliyev 1923-cü il mayın 10-da Azərbaycanın Naxçıvan şəhərində anadan olmuşdur. O 1939-cu ildə Naxçıvan Pedagoji Texnikumunu bitirdikdən sonra Azərbaycan Sənaye İnstitutunun, indiki Azərbaycan Dövlət Neft Akademiyasının memarlı fakültəsində təhsil almışdır. Başlanan müharibə ona təhsilini başa çatdırmağa imkan verməmişdir. 1941-ci ildən Heydər Əliyev Naxçıvan Muxtar Sovet Sosialist Respublikası Xalq Daxili İşlər Komissarlığında və Naxçıvan Muxtar Sovet Sosialist Respublikası Xalq Komissarları Sovetində şöbə müdürü vəzifəsində işləmiş və 1944-cü ildə dövlət təhlükəsizliyi orqanlarında işə göndərilmişdir. Bu dövrdən təhlükəsizlik orqanları sistemində çalışan Heydər Əliyev 1964-cü ildən Azərbaycan SSR Nazirlər Soveti yanında Dövlət Təhlükəsizlik Komitəsi sədrinin müavini, 1967-ci ildən isə sədri vəzifəsində işləmiş, general-mayor rütbəsinə qədər yüksəlmişdir. Həmin illərdə o, Leningrad şəhərində, indiki Sankt-Peterburqda xüsusi ali təhsil almış, 1957-ci ildə isə Azərbaycan Dövlət Universitetinin Tarix Fakültəsini bitirmişdir. Azərbaycan Kommunist Partiyası Mərkəzi Komitəsinin 1969-cu il iyul plenumunda Heydər Əliyev Azərbaycan Kommunist Partiyası Mərkəzi Komitəsinin birinci katibi seçilərək Respublikanın rəhbəri olmuşdur. 1980-ci ilin dekabrında Sovet İttifaqı Kommunist Partiyası Mərkəzi Komitəsi siyasi bürosunun üzvü seçilən Heydər Əliyev SSR Nazirlər Soveti sədrinin birinci müavini vəzifəsinə təyin edilmiş və SSR-nin rəhbərlərindən biri olmuşdur. Heydər Əliyev 1987-ci ilin oktyabrında Sovet İttifaqı Kommunist Partiyası Mərkəzi Komitəsi siyasi bürosunun və şəxsən baş katib Mixail Qarbaçovun yeritdiyi siyasi xəttə etiraz əlaməti olaraq tutduğu vəzifələrdən istifa verərək pensiyaya çıxmışdır. Heydər Əliyev 1990-cı ilin 20 yanvarında Sovet qoşunlarının Bakıda törətdiyi qanlı faciə ilə əlaqədar ertəsi gün Azərbaycanın Moskvadakı nümayəndəliyində bəyanatla çıxış edərək Azərbaycan xalqına qarşı törədilmiş cinayətin təşkilatçıları və icraçılarının cəzalandırılmasını tələb etmişdir. O Dağlıq Qarabağda yaranmış kəskin münaqişəli vəziyyətlə bağlı SSR rəhbərliyinin ikiyüzlü siyasətinə etiraz əlaməti olaraq 1991-ci ilin iyulunda Sovet İttifaqı Kommunist Partiyasının sıralarını tərk etmişdir. 1990-cı ilin iyulunda SSR-nin dağılması ərəfəsində Azərbaycana qayıdan Heydər Əliyev ilk əvvəl Bakıda, sonra isə Naxçıvanda yaşamış, həmin ildə də Azərbaycan Ali Sovetinə deputat seçilmişdir. O, 1991-93-cü illərdə Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri, Azərbaycan Respublikası Ali Soveti sədrinin müavini olmuşdur. Heydər Əliyev
1992-ci ildə Yeni Azərbaycan Partiyasının Naxçıvan şəhərində keçirilmiş təsis qurultayında partiyanın sədri seçilmişdir. 1993-cü ilin may-iyununda hökumət böhranının son dərəcə kəskinləşməsi ilə ölkədə vətəndaş müharibəsinin baş verməsi və müstəqilliyin itirilməsi təhlükəsi yarandıqda Azərbaycan xalqı Heydər Əliyevin hakimiyyətə gətirilməsi tələbi ilə ayağa qalxdı. Azərbaycanın o zamanki rəhbərləri Heydər Əliyevi rəsmən Bakıya dəvət etməyə məcbur oldular. Heydər Əliyev 1993-cü il iyunun 15-də Azərbaycan Ali Sovetinin sədri seçildi. İyulun 24-də isə Milli Məclisin qərarı ilə Azərbaycan Respublikası Prezidentinin səlahiyyətlərini həyata keçirməyə başladı. 1993-cü il oktyabrın 3-də Ümumxalq səsverməsi nəticəsində Heydər Əliyev Azərbaycan Respublikasının prezidenti seçildi. O, 1998-ci il oktyabrın 11-də xalqın yüksək fəallığı şəraitində keçirilən seçkilərdə səslərin 76,1%-ni toplayaraq yenidən Azərbaycan Respublikasının prezidenti seçilmişdir. Dekabrın 12-sində Azərbaycanın ümummilli lideri Prezident Heydər Əliyev Amerika Birləşmiş Ştatlarının Cleveland klinikasında vəfat etmişdir. ...1967-ci ildə Azərbaycan SSR Dövlət Təhlükəsizlik Komitəsinin ilk Azərbaycanlı rəhbəri Heydər Əliyev oldu. O vaxta qədər erməni və rus millətinə mənsub şəxslərin çoxluq təşkil etdiyi DTK, Heydər Əliyevin gəlişi ilə Azərbaycanlıların xeyrinə dəyişdi və yerli kadrların yetişmə ənənəsinin bünövrəsi qoyuldu. 1967-ci ildə Heydər Əliyev üçün, məsələn, Milli Təhlükəsizlik Nazirliyinə kandidatın irəli sürülməsi heç də təsadüfi deyil. Azərbaycan Dövlət Təhlükəsizlik Komitəsinə sədr təyin olunur. Bu, kanun respublikada bir yandan bayram kimi qarşılanırdı. Çünki axır 37-ci iləcən bir Azərbaycanın olmaması və bunun təyin edilməsi bizim üçün çox böyük bir bayram təşkil edirdi. Eyni zamanda bu təyinat biz sonralardan gördük ki, bu təyinatın nə qədər böyük siyasi əhəmiyyəti varmış. Çünki bu taleyüklü təyinat idi bizim Azərbaycan xalqı üçün. Heydər Əliyev üçün özündən başqa xalqımız üçün bunun böyük taleyüklü əhəmiyyəti var. Heydər Əliyev üçün DTK-nın milliləşdirilməsi çox böyük rol olub. Heydər Əliyev ki, çox gözəl bilirdi ki, bu çox vacib bir orqandır. Burada işləyən əməkdaşların əksəri Azərbaycanlı olmalıdır. Əməliyyatçı kimi də o nəinki bizim Azərbaycanda, ümumiyyətlə SSR miqyasında tanınmış, çox yüksək, peşəkar bir şəxsiyyət kimi tanınırdı. Mən demək istəyərdim ki, Heydər Əliyev olduqca iradəli və eyni zamanda özü-özünü gözəl idarə edən bir şəxsiyyətdir. Heydər Əliyev bir dəfə mənə demişdir, Vəfa, bil ki, məni özümdən çıxartmaq mümkün deyil. Və mən belə bir səhnənin şahidi olmuşam. Deməli, Rusiyanın nümayəndəsi, məşhur rus diplomatı Vladimir Kazimirovu qəbul edən zaman, Kazimirov Azərbaycana bizi təmin etməyən, məsələn, variantlar təklif edirdi. Heydər Əliyev bunu dinlədi və birdən hirsləndi, yumruğunu stola vurdu, stolda olan deməli çay döndü, axdı stolun üstünə və sərt dedi Kazimirova ki, siz elə bilirsiniz ki, Azərbaycan həmişə indiki kimi gücsüz olacaqdır. Kazimirovun rəngi ağappaq ağardı, çünki prezident onun gözünün qabağında yumruğu stola elə vurdu ki, oradakı çay da açdı. Söhbət qutarandan sonra, Kazimirov otaqdan çıxandan sonra Heydər Əliyev tam təbii sifətə düşdü və çox sakit bir səslə məndən soruşdu. Vəfa, necə oldu? Mən həddimi aşmadım ki. Mən başa düşdüm ki, Heydər Əliyev bu səhnəni məxsusən Kazimirov üçün deməli, etdi. O Heydər Əliyev emosional olduğuna görə qəzəblənmədi. O Azərbaycanın qəzəbini Kazimirova göstərmək üçün bu cür hərəkət etdi. Heydər Əliyev Azərbaycan tarixində Sovet İttifaqı Komünist Partiyası Mərkəzi Komitəsi Siyasi Bürosunun üzvü və SSR-nin birinci vitse-premyeri olan ilk Azərbaycanlı idi. Rəqiblərinin belə etiraf etdiyi kimi,
fenomenal, iri miqyaslı və istedadlı dövlət xadimi olan Heydər Əliyev, dünyanın super dövləti SSR-ni idarə edən yeganə türk kimi təkcə Azərbaycanın yox, həm də Sovet dövlətinin taleyini müəyyənləşdirirdi. Sayın Heydər Əliyev, türk dünyasının büyük simalarından, büyük liderlerinden biridir. Kendisi Cumhurbaşkanı olarak Azerbaycan Cumhuriyeti'ni kurmuştur. Azerbaycan tarihinde azatlık, bağımsızlık olarak adlandırılan Azerbaycan Cumhuriyeti'nin yeniden kurulmuş olması çok büyük bir hadisedir. Değerli dostum, aziz kardeşim Haydar Aliyev aslında bana göre bütün tecrübesiyle, bütün kabiliyetleriyle, bütün zekasıyla sanki 1990'lı yılların başındaki Azerbaycan için doğmuştur. O bir настоящий, настоящий руководитель, настоящий хозяин. O asıl rehber idi. Derin zeka ve istedada sahip nadir şahsiyet idi. Ve benim onunla olduqca səmimi ve dost münasibetlerim vardı. Heydər Əliyeviç tek Azerbaycan'da değil, o vaxtki Sovetler Birliği'nde tanınmış şahsiyet idi. Bütün ittifak onu tanıyır, hürmet edirdi. Весь союз его знал, весь союз уважал. Я так вот теперь тарихе диккет етирирем. Ве истер Советлер Бирлиги дөнемінде, истерсе де яқын тарихымызда Heydər Əliyevin öz xalqının və bütövlükdə Azərbaycanın maraqlarını əzmlə müdafiə etdiyinin şahidi olurum. Onu demək istəyirəm ki, Atatürk Türkiyə üçün necə dahi şəxsiyyətdirsə, Heydər Əliyev Azərbaycan üçün həmin uşaqlıqdadır. Türk dünyası üçün Sovet sisteminin çökməsindən sonra meydana gələn siyasi coğrafya çok büyük bir fırsattır. Ve bu dünyada parlak liderler ortaya çıkmıştır. Ve Sayın Haydar Aliyev sadece kendi ülkesi Azerbaycan için değil, aynı zamanda Türk dünyası için de bu parlak özelliklerinden yararlanma imkanı olan bir kişi olmuştur. Çünkü kendisi hem Azerbaycan için konuşmuş hem de Türk dünyası için konuşmuştur. Türk dünyasında gayet tabii ki aynı halkların, aynı Türkçe konuşan halkların birden fazla devletleri olacaktı, olmuştur da nitekim. Türkiye olan münasebetlerinde ise müstesna bir yer tutar. Çünkü bir milletin iki devleti vardır diyen odur. Türkiye ile Azerbaycan arasındaki münasebetlerin ebedi olduğunu söyleyen yine kendisidir. Ve Türkiye'nin de kendisine bakışı, Türkiye'nin kendi evladı olarak kendisini kucaklamış olmasıdır. Biz Türkiye olarak büyük bir sevinç içerisinde olduk. Çünkü böylesine liyakatlı, böylesine akıllı, böylesine tecrübeli bir devlet adamı o tarihte işin başında olabilmiş ve bugünkü Azerbaycan'ı kurabilmiştir. Sovet rejiminin Sovet halkı adı altında halkları asimilasiya ettiği, Rus dili ve medeniyetinin diğer SSR halklarına təsiri dövlət siyaseti seviyesine kaldırıldığı zaman Heydər Əliyev 1978-ci ildə Azerbaycan SSR Konstitusiyasına Azerbaycan dilinin dövlət dili olması ilə bağlı maddə saldırmağa nail oldu. Həmin vaxt Bakı şəhərindəki 200 orta məktəbdən 173-ündə Rus dili, 27-sində isə Azerbaycan dilində təhsil aparılırdı. Və faktiki olaraq ana dili təhlükə altındaydı. Heydər Əliyevin attığı bu addım görünməmiş cəsarət, qeyri-adi uzaq görənliklə bərabər xalqın dilini və milli kimliyini qorumaq istəyinin sübutu idi. Əvvələn Heydər Əliyev özü ana dilini çox mükəmməl bilirdi. Heydər Əliyevin ən gözəl xidmətlərindən biri ana dilinin təmizliyi uğrunda mübarizəsidir. Sovet dövründə Heydər Əliyev Azərbaycan dilinin dövlət dili olması haqqında konstitusiyaya maddə saldırmışdı. Bugün isə müstəqilliyimiz dövründə qeyri
adi olan hadise odur ki, Heydər Əliyev dövlət dili haqqında dil qanunu hazırladı. Cənab Prezident 1997-ci il aprelin 20-sində Dədə Qorqudun 1300 illik yubileyi keçirilməsi haqqında fərman verdi. Həmin yubileyə qədər Azərbaycan ədəbi dilinin tarixini 13-cü əsrdən Həsənoğlu'nun məlum iki qəzəli ilə başlayırdıq. Amma bu fərmandan sonra biz həmin dilimizin, ədəbi dilimizin, yazılı ədəbi dilimizin tarixini 7-ci əsrdən başlayırıq. Milli dilimizin bir xüsusiyyətini demək istəyirəm. 1995-ci ildə bizim ilk milli konstitusiyamız qəbul edilərkən, demək olar ki, konstitusiya komissiyasının bütün iclaslarında mən iştirak eləmişəm. Və mən həmişə fikir vermişəm, ümummilli liderimiz konstitusiyadan danışanda həmişə ayaq üstə dururdu. Azərbaycan dilinin bütün qayda qanunlarına uyğun gəlməsi məsələsinə ümummilli liderimiz xüsusi diqqət verdi. Mənim yaxşı yadımdadır, bizim o Konstitusiya Komissiyasının iclaslarından birində komissiya üzvlərindən biri, dilçi olan bir professor, deməli, hansısa bir prinsipdən danışırdı. Yəni, konkret prinsiplər vardı, amma müzakirəsi gedirdi. O dedi ki, bəs beynəlxalq hüquqda bu cür deməli, beynəlxalq status almış sözlər var, bu belə olsa daha yaxşı olur. Ümummilli liderimiz yaxşı mənada ona irad tutdu ki, bizim gözəl dilimiz var, siz bunu axtarın, tapın və mən əminəm ki, siz tapacaqsınız. Doğrudan da növbəti iclasda məlum oldu ki, bu sözün gözəl Azərbaycan dilində analoqu var və bu sözlərdən istifadə eləmək lazımdır. Sovet İttifaqı Mərkəzi Komitəsi Siyasi Bürosunun üzvü olan Heydər Əliyev, SSR-nin birinci vitse-premieri işlədiyi dönəmlərdə Azərbaycanın maraqları yüksək səviyyədə qorunurdu. Azərbaycan bütün dünyada Heydər Əliyevin adı ilə tanınırdı. Təsadüfi deyil ki, Qarabağ münaqişəsi Heydər Əliyevin politbürodan uzaqlaşdırılmasından cəmi bir ay sonra başlandı. Çünki nə qədər ki Heydər Əliyev Azərbaycan və SSR-i rəhbərliyində çalışırdı, Ermənilər Qarabağa iddia etməyə cəsarət etmirdilər. Я помню одно. Знаете, предварительном плане. Mən bir məsələni dəqiq xatırlayıram. Bilirsiniz, o vaxt qaydalar belə idi ki, SSR siyasi bürosunun bütün qərar və fərmanlarının ilkin layihə variantları büronun hər bir üzvünə və namizədlərə göndərilirdi. Təbii ki, o sənədləri mən də alırdım. Və günlərin birində qovluqda siyasi büronun Dağlı Qarabağla bağlı qərarına rast gəldim. Partiyanın iclasında iştirak edirdim və onun şahidi oldum ki, sözü gedən qərar toplantının gündəliyinə salınmayıb. O qərar məndə qalmışdı və sonra həmin sənədi Heydər Əliyeviçə göstərdim. Görünür, Heydər Əliyeviç vaxtında müvafiq tədbir həyata keçirdiyindən sənəd ümumiyyətlə müzakirəyə çıxarılmamışdı. Niyə belə prinyato vabşe? Niyə absurdalsa? Ну я читал эту бумагу. Бумага это была. Yetmiş-səksəninci illər Azərbaycan mədəniyyətinin qızıl dövrü kimi qiymətləndirilir. Məhz bu illərdə yazarlar, elm, mədəniyyət xadimləri dövlətin yüksək himayəsi altında idilər. Heydər Əliyev sənət adamlarının maddi və mənəvi ehtiyaclarının ödənilməsi ilə ciddi məşğul olur, onları hər mənada qoruyurdu. O, böyük bir şam, məşəl yandırıb xalqımızın ürəyində. O, heykəlini qurub Azərbaycan xalqının ürəyində. Onun böyüklüyü bir də ən qiymətli şəxsiyyət olmağı ondandır ki, onun ailəsi çox pak ailə idi. Thank you.
Mən onunla Moskvada tez-tez görüşürdüm və söhbətlərimizin əsasını respublikalarımızın üçün aktual olan milli mədəniyyətimizdəki, milli ədəbiyyatımızdakı və digər sahələrdəki mövcud problemlərin aradan qaldırılması yollarının axtarılması təşkil edildi. Heydər Əliyev maraqla bu fikirləri dinləyər, böyük həvəslə və sərraf dəqiqliyi ilə sözü gedən problemləri həll edərdi. Heydər Əliyev söz sənət adamlarını himayə edir, onların milli şuurun oyanmasına kömək edən əsərlərinin çapına şərait yaradır, bu azad düşüncəli insanları KGB-nin təzyiqlərindən qoruyurdu. Heydər Əliyevin himayəsi ilə oxuculara çatdırılan bu əsərlər yeni məfkurəli gənc nəslin yetişməsinə səbəb oldu. Bildiyiniz kimi 60-70-ci illər SSRİ-də dissident hərəkatının faqanda elədiyi bir dövr idi. Heydər Əliyev məsələn bu məsələyə tamam başqa yerdir. Dahi bir şəxsiyyət kimi yanaşdı məsələ ki, bu deyirdi ki, bunlar bizim sərvətimizdir, milli sərvətimizdir. Necə yəni məsələn bu öz fikrin dediyinə görə bunlarla mübarizə aparmaq? Ermənistanın blokada aldığı Naxçıvan Muxtar Respublikasının ən ağır günlərində isə xalqın israrlı tələbi ilə Heydər Əliyev Naxçıvan Ali Məclisinə rəhbərlik etməyə başladı. İlk dəfə olaraq Azərbaycanın milli, üç rəngli bayrağı Heydər Əliyevin təşəbbüsü ilə Naxçıvan Ali Məclisində dalğalandı. Naxçıvanın Muxtar Respublikasının ilk məclisi çağırıldı və orada çox mühüm bir məsələlər həll olundu. Orada Muxtar, Naxçıvan Muxtar Sovet Sosialist Respublikası sözündən, o Sovet Sosialist Sovet sözlərini çıxarmağın təşrifini qoydu və bayrağın dəyişdirilməsi təşrifini qoydu. Bu günə qədər həmin o epizod mənim gözümün qabağındadır. İlk dəfə bizim indiki dövlət bayrağımız orada qaldırıldı, Naxçıvanda qaldırıldı və Naxçıvan Məclisinin, Ali Məclisinin demək o zalında asıldı. Əhalinin yoxsulluq, gərginlik, ümitsizlik içində yaşadığı dönəmdə Heydər Əliyev ümid körpüsü ilə Naxçıvan-Türkiyə münasibətlərinin əsasını qoydu. Heydər Əliyevin şəxsi keyfiyyəti və nüfuzu hesabına illərlə siyasi və iqtisadi blokadada yaşayan Naxçıvan, Ermənistanın sistemli hərbi müdaxilələrinə baxmayaraq, ərazisinin bir qarşını da düşmənə vermədi. Bir Heydər Əliyev olduğunu biliyordum, bir dəyərli kişi olduğunu biliyordum. Ondan sonraki yıllarda Sayın Heydər Əliyev Bakü'de hizmet gördü, çok güzel hizmetler de gördü, onu da biliyorduk. Ama 90'lı yılların başına gelince biz de Heydər Əliyev'i aramaya başladık. Nihayet kendisi Nahçıvan'da meclis başkanıydı. Moskova'da çok yüksek görevlerde bulunduktan sonra oraya gelmişti. Ve kendisini davet ettik, Ankara'ya geldi, uzun uzun konuştuk. Bölge şartları üzerinde konuştuk, Azerbaycan üzerinde konuştuk, Azerbaycan-Türkiye münasebetleri üzerinde konuştuk. Ve kendisi Azerbaycan geleceğinde görev almak istediğini bize de ifade etti. Ve halkı da kendisini böylece destekledi. Halkının arzusu üzerine de Azerbaycan'da görev aldı evvela. Ve daha sonra seçilmiş olarak görev aldı. Ve böylece de Azerbaycan Cumhuriyeti'ni zor durumdan çıkarıp bir dünya devleti haline getirdi. Ulu Önder'in şahsi hürmeti, şahsi nüfuzun neticesinde Türkiye ile alakalarımız daha genişlenmeye başladı. O büyük Önder'in o ışıklı simanın ışığına Turgut Özal Naxçıvana gəldi, onunla görüşdü, onun xayişlərini eşitdi, bizim düşdüyümüz o vəziyyəti birlikdə təhlil etdilər və onun nəticəsində Naxçıvana xeyli köməklilər oldu, Türkiyə dövlətinin köməklilərini oldu. Naxçıvan və Türkiyə arasında 11 kilometr bizim orada sərhəd, bircə sərhədimiz vardı. Həmişə o sərhəd o düşmən toxmağı olub, düşmən gözünə nətər deyərlər, o bir toxmaq olubdur. Orada körpünün tikilməsi məhz Ulu Öndərin təkidinin, səyinin və şəxsi hörmətinin nəticəsində oldu. Turqud Özal ilə söhbətlər oldu və ondan sonra Süleyman Dəmirəl
Türkiye'nin prezidenti vəzifəsində seçildi və Naxçıvana gəldi. Körpünün tikintisinə böyük hissət verdilər. Ulu Öndər demək olar ki, bu qədər çətin, ağır işin qarşısında həmişə o körpü ilə maraqlanırdı, tez-tez ora gedirdi. Körpü birbaşa Ermənistan və Naxçıvan sərhədində yerləşirdi ki, orada demək, silahlı, həm bizim silahlı dəstələr vardı, həm Ermənistan silahlı dəstələr. Döyüş gedirdi. Açıq döyüş gedirdi orada. Heydər Əliyev qorxmadan o zonaya gedirdi. Döyüş zonasına gedirdi. Mənim xatirimdə də bir dəfə o körpüyə yenə də orada gedən işlərə baxmağa getmişdik. Heydər Əliyev dedi ki, mən son məntəqiyə getmək istəyirəm. Bizim o Zastavaya getmək istəyirəm. Hamı təəccüb qaldı ki, belə də şey ola bilər. Döyüş gedir, orada silahlı adamlar var, ermənilər vardı. Nə olsun ki, bizim də orada adamlarımız vardı. Amma qorxmadı, getdi. Mən biraz qorxurdum. Amma buna baxmayaraq gördüm, o gedir, mən də onunla barabar getdim. Və o məntəqədə ki, bizim adamlar yerləşirdi. Oradan dönüb bir qədər sağ tərəfdə ermənilərin postu ora baxanda qəbristanlıq var idi. Gördüm, qəbristanlığın hər qəbirdaşının dalında bir avtomatlı, o avtomatları, silahları bizə tərəf, daha doğrusu Öndərə tərəf yönəldi burada. Demək olar ki, baxırlar. Və dərhal mən dedim ki, geri qayıdaq, dedi, qorxursan deyəsən. Dedi, edər ki, bu qorxmaq nədir? Oradadılar da bəs. Dedi, qorxmaq lazım deyil. В то время, несмотря ни на что, имея большой, огромный опыт. Çox çətin dönəmdə Naxçıvanda yaşaya-yaşaya bütün məsuliyyəti üzərinə götürərək xalqı birliyə çağırdı və atəşkəsi təmin edərək Azərbaycanı böhrandan qurtardı, ölkəni dirçəltdi. Ən çətin şəraitdə mühüm islahatlar həyata keçirtdi. Heydər Əliyev olmasaydı, hadisələrin hansı şəkildə davam edəcəyini proqnozlaşdırmaq çətin olardı. Не знаю, чем бы закончился, если бы не Гейдар Алиевич. 1993-cü il. Azərbaycan bir neçə yerə parçalanma təhlükəsi qarşısındadır. Vətəndaş müharibəsi labid görünür. Azərbaycan neftinə sahiblənmək istəyən xarici qüvvələr ölkə rəhbərliyini istədiyi şərtlərə razı salmaq üçün Azərbaycanda ciddi dövlət çevrilişləri hazırlayıblar. Bir-biri ilə mübarizə aparan silahlı qruplaşmalar Ermənə-Rus hərbi birləşmələrinin sistemli hücumları qarşısında geri çəkilir, Azərbaycanın rayonları bir-birinin ardınca işğal olunur. Yoxsulluq, aclıq, səfalət o dərəcəyə çatıb ki, insanlar sabaha inamlarını büsbütün itiriblər. İnflasiya 1000% ilə ölçülür. Məhz belə şəraitdə xalqın israrlı təkidi ilə hakimiyyətə gələn Heydər Əliyev ölkəni xaosdan, pərakəndəlikdən, qarşı durmalardan xilas etdi. Bir-biri ilə çəkişən bütün silahlı qruplaşmalar zərərsizləşdirildi. 1993-cü ilin iyun, 1994-cü ilin oktyabr və 1995-ci ilin mart hərbi çevrilişlərinin qarşısı alındı. Ölkəni vətəndaş müharibəsindən xilas edən Heydər Əliyev bir güllə belə atmadan, vətəndaş qarşı durmasına getmədən fitri istedadı, siyasi təcrübəsi və xalqa inamı ilə Azərbaycanı parçalanmadan, uğursuzluqlardan qorudu və siyasi sabitliyi bərpa etdi. Azərbaycanın dövlətçilik ənənəsi birbaşa Heydər Əliyevin adı ilə bağlıdır. Yalnız Heydər Əliyevin gəlişi ilə hakimiyyətə yiyələnməyin yeganə yolunun seçkilərdən keçdiyi barədə təsəvvür formalaşdı. Heydər Əliyev diplomat kimi nəyə nail olubdur? Bunu bilmək lazımdır. Azərbaycan təhlükə içərisində idi. Təşkil olunmuş Azərbaycan torpaqlarının işğalı gedirdi. Bu işğalı dayandırıb atəşkəsə nail olmaq, atəşkəs müqaviləsini imzalamaq. Azərbaycan dövləti məhv olmadı, dağılmadı. Və bu atəşkəsdən istifadə olub tam ayaq üstə durdu. Obri Heydər Əliyevin böyük diplomatik nailiyyəti, neft kontraktlarının imzalanması. Heç kəs gözləmirdi ki, 1994-cü ildə hələ müharibənin içindən çıxmamış, yenicə mayda atəşkəsi imzalamış Azərbaycan 3 ay, 4 aydan sonra gəlib neft kontraktlarına imza atacaq. Onun səviyyəsində danışıq aparmaq qabiliyyətinə malik mən adam tanımıram. Dövlət başçıları ilə apardığı danışıqlar,
Ermənistanın deməli rəhbərləri ilə apardığı danışaqlar. Heydər Əliyev elə bir şəxsiyyət idi ki, ona təzyiq etmək mümkün deyildi. Heydər Əliyev Azərbaycanın başqa dövlətlərlə bərabər hüquqlu əlaqələrini qurdu. Bu asan məsələ deyildi. Heydər Əliyevin bəli bu dövlətçilik təcrübəsi burada da özünü göstərdi. Heydər Əliyev birinci növbədə ölkədə əmin-amanlığı sabitliyi yaratdı. Və bu əmin-amanlıq sabitliyi yaradıldıqdan sonra isə ölkədə islahatlara başladı. Azərbaycanda dövlətçilik yaratdı. Yəni Azərbaycanda dağınıqlıqdır. Heç bizim nazirliklər, komitələr, heç onlar öz vəzifələrini bilən adamlar yoxdu. Orada səriştəsiz adamlar vardı. Demək hakimiyyətə gələn kimin həmin nazirliklərin yeni struktura yaradıldı dövlətçilik sahəsində və 1995-ci ildə konstitusiya referendum keçildi, konstitusiya qəbul etdik və yeni parlament seçildi və 1995-ci ildə yeni parlamentdə qəbul olunmuş qanunların əksəriyyətinin müəllifi elə birbaşa ulu öndərimiz, ümumili liderimiz Heydər Əliyev. Yəni beynəlxalq təşkilatlarda bütün dünyada Azərbaycanı tanıtdı və Azərbaycanın müstəqil bir dövlət olduğunu o bütün dünyada, dünya ölkələrində, dünyanın ən böyük ölkələrinin prezidentlərinə belə sübut etdi və çatdırdı. Heydər Əliyev devletçilik üçün yaranmış bir insan idi. Devletçilik onun həyatının əsas qayəsi idi. Hansı vəzifədə olursa olsun, Azərbaycanda rəhbərlikdə olanda, ondan qabaq tutalım ki, nazir olanda, Milli Təhlükəsizlik nazir olanda, ittifak orqanlarında işləyəndə də həmişə devletçiliyi üstün tuturdu və demək olar ki, gününün böyük bir hissəsini devletçilik məsələlərinə həsr edirdi. Heydər Əliyevin Azərbaycana gəlməsi siyasi mədəniyyət gətirdi. Mən xatırladıram ki, Milli Məclisdə Heydər Əliyevdən qabaqki dövrdə siqaret çəkmək, nəlayiq sözlər danışmaq, Heydər Əliyev hakimiyyətə gələndən sonra heç kəsə irad tutmadan, heç bir söz demədən bu məsələlər avtomatik olaraq elə bilin ki, ortadan götürüldü. Heydər Əliyev devletçiliyi hətta Sovet dövründə də Azərbaycanın inkişafını, devletçiliyinin təməlinin qoyulmasını baş məqsəd kimi qarşıda dururdu. Ən başlıcası Heydər Əliyev xalqına böyük məhəbbətdən irəli gələn bir məsələ idi bu da. Xalqını öz daxili zirvəsinə həmişə görürdü və o zirvəyə həmişə çəkirdi. Heydər Əliyevin misilsiz xidmətləri bir də ondan ibarətdir ki, Heydər Əliyev nəinki demokratik, hüquqi bir dövlət yaratdı, onu inkişaf etdirdi, onun uzun müddətliyini təmin etdi və bu yolda onun İdeyaları indi də çox gözəl inkişaf edir. Müxtəlif adlarla tarixin ayrı-ayrı zaman kəsimində ziyalıları, dövlət xadimlərini, siyasi və milli liderləri düşündürən Türk Birliyi ideyası heç vaxt fikirlərdən, düşüncələrdən çıxmayıb. Ancaq Türk milli idealını gerçəkləşdirmək, bu yolda ilk real addım atmaq bu vaxta qədər heç bir siyasi liderə nəsib olmamışdı. Heydər Əliyev bu ideologiyanın zamanında həlli üçün zəmin hazırlanması işini ilk olaraq məharətlə yerinə yetirdi. Türkiyə ilə münasibətləri bir millət, iki dövlət müstəvisinə qaldıran ümummilli lider, Bakı-Tiflis-Ceyhan Neft, Bakı-Ərzurum qaz kəmərləri vasitəsilə Türk dövlətlərinin böyük iqtisadi əsaslarını hazırladı. Bu Transxəzər layihələr təkcə iqtisadi və siyasi deyil, həm də Azərbaycan və Türkiyəni bir-birinə bağlayan kəmərlərdir. Layihələrin davamı olaraq müxtəlif vaxtlarda Qazaxıstan və Türkmənistan qaz və neft ehtiyatlarının Bakı-Ceyhanla nəqlinə dair təkliflər paketi isə Türk birliyinə gedən yolun əsaslarıdır. Böyük İpək yolu, Qars-Axalqalaki-Tiflis-Bakı dəmir yolu xətti də bütün iqtisadi və siyasi strateji əhəmiyyəti ilə bərabər Türk ideallarının gerçəkləşməsi yolunda atılan addımlardır. Heydər Əliyev Türk dövlətlərinin zirvə görüşlərinin təşəbbüsçüsü və təşkilatçısıdır. Hazırda reallaşmaqda olan Türk dövlətləri Parlament Assambleyasının yaradılması ideyasının müəllifi də Heydər Əliyev idi. Мы видели в нём
Biz onu Türk dünyasının dahi şahsiyeti kimi görürdük. O büyük istedada sahip, olduqca məlumatlı ve hem de yüksek işgüzarlığa malik bir şahsiyet idi. Onda xalqının lider olmak keyfiyyəti kimi müdrik hisslər cəmləşirdi. O, həmçinin yüksək əxlaqa və mənəviyyata malik idi. Onunla sərbəst danışmaq olur, bu və ya digər məsələlər ətrafında fikir mübadiləsi aparmaq olurdu. Əlbəttə, biz onunla fəxr edirik. Mən tez-tez Türkiyədə səfərdə oluram və hər dəfə mən Heydər Əliyevi anır, ona istinad edirəm. Heydər Əliyev Türk dünyasının ən böyük siyasi liderlərindən biridir. Heydər Əliyev indiyənə qədər Türk dünyasında yaranmış ən ciddi ideyaları birləşdirən, ümumiləşdirən və həyata keçirən liderlərdən biridir və bu baxımdan onu ancaq böyük Mustafa Kemal Atatürklə müqayisə eləmək olar. Heydər Əliyev Azərbaycançılıq ideologiyasının yaradıcısıdır. Siyasi xadim odur ki, o gözəl ideyaları həyata keçirdir. Siyasi xadim odur ki, o qalib gəlir, millətinin və xalqının şəxsində qalib gəlir. Türk dünyası Heydər Əliyevi ümumən türkçülüyün, ümumən türk dünyasının bir lideri kimi də tanıdı. Bu sözlər məhz Azərbaycan xalqının ümummilli liderinə məxsusdur ki, bizim mədəni, iqtisadi birliyimizi bizim siyasi birliyimiz tamamlamalıdır. Böyük liderlər bugün tələb olunur ki, ümumi türk dünyasını yaratsın, və bu dünya vahid bir kompleks halında olsun. Heydər Əliyev bu sahədə özünün ən nəhəng addımlarını atmış liderlərdən biridir. Demək, Tereşkova gəlib Azərbaycana, o ki, göydən enəndən sonra Azərbaycan da qonaq çağırıbını gəlibdir. Bu ərəfədə də bizim türk bacımız Emel Sayın konsert verir. Konsert edib qutarandan sonra demək bizim sarayımızda da böyük bir dövlət konserti oldu Tereşkovanın şərəfinə oturub. Mən Heydər müəllimin millətçiliyindən istəyirəm danışım. Sözümü ora gətirib gəlirəm, ha, orada nöqtələyəcəm. Hə, oxudum mən də ki, baxanam. Başladım oxumağa türk mahnısı. Gün doğmadan nələr doğar, belə bir mahnı var. Hə, oxudum, gördüm Emel Sayın durdu ayağa, əl çalır və cəmaat da ona baxıb ayaq üstə əl çalırlar, ayaq üstə. Səhnədən elə qutarım getmişdim, bir də gördüm mənə dedilər ki, ay Zeynəb, sən neynəmsən? Moskva bizim başımıza oyun götürəcək, Tereşkova burada, sən götürüb türk qızı üçün mahnı oxumsan, türk mahnısı oxumuşsan, neynəmsən? Bir dənə get, qayıt bir dənə Tereşkova üçün. Dedim, yox, o mənim millətimdir, ona görə mən onun üçün oxumuşam. Tereşkov üçün niyə oxuyum? Bilirəm, bəli, rus mahnıları da bilirəm. Deyir, oxu ilə bəs yaxşı olmayacaq. Mənim 3 ay açığını deyimsəm, efirə dedilər ki, uzaq olmayacaq. İndi mən sözü ora gətirib gəlirəm ki, heç 10 gün keçməmişdi ki, Eydər müəllim dedi ki, deyib ki, nə eləmsiniz, nə eləmsiniz belə? Daha orada deyə bilməzdi axı, o da sovetlər vaxtıdır axı. Mənim qulağıma pıçıldadı, nə dedi? Dedi ki, əcəb eləyib oxumusan türk mahnısını. Yaxşı eləmsən türk mahnısı oxumusan. Yəni demək istəyirəm ki, o kişi türkçidir. Heydər Əliyev 1970-ci illərdə başladığı işi davam etdirdi. Azad sözün, fikir pluralizminin, insan haqlarının qorunması yönündə ciddi siyasi addımlar atdı və mətbuat üzərindəki senzuranı, həmçinin ölüm hökmünü ləğv etdi. Azərbaycanı Avropa dövləti sayan Heydər Əliyev, qurduğu dövlətin dünya arenasına çıxması, tanınması və güclənməsi yönündə bütün varlığı ilə çalışdı və 2000-ci ilin yanvarın 25-də Azərbaycan Avropa Şurasına üzv seçildi. Heydər Əliyev təbiət etibarı ilə insanın hüquq və azadlıqlarına çox böyük önəm verən bir insanıdır. Ümumiyyətlə, cəmiyyətdə qanunçuluq rejiminin bərqərar olunmasına önəm verən bir insanıdır. Nəticə itibarilə, hüquq qaydasının möhkəmləndirilməsinə önəm verən bir insanıdır. 1998-ci il fevral ayının 10-da bilirsiniz ki, ölüm cəzası ləğv edildi ümummilli liderimizin təşəbbüsü ilə və bu şərqdə ilk dəfə olaraq
Bu deməli təşəbbüsdə Azərbaycan bulundu. Yəni görün, bilirsiniz bu birinci növbədə düzdür. Əlbəttə biz demokratik, hüquqi dövlət qururduq. Yəni biz elə dövlət qururduq ki, bu dövlətin mahiyyətində humanizm əsas yer tuturdu. Amma bu humanizm kimdən irəli gəlirdi? Birinci növbədə dövlət başçısının özünün humanistliyindən irəli gəlirdi. Bax, ümumiyyətlə bizim ümumi liderimiz mənim şəxsi müşahidələrimə görə həddindən artıq humanist bir insandır. Ordu quruculuğu, peşəkar zabitlərin yetişməsi, dövlətin iqtisadi, siyasi və hərbi gücünün artması Heydər Əliyevin adı ilə bağlıdır. Bugün Azərbaycanın təkcə orduya ayırdığı vəsaitin Ermənistanın bütün dövlət büdcəsinə bərabər olması Heydər Əliyevin 1994-cü ildən başladığı iqtisadi, siyasi və hərbi islahatların düzgün strategiyanın nəticəsidir. Heydər Əliyev bu siyasətin bəhrəsini gələcək nəsillərin görəcəyini bilir və məhz buna da çalışırdı. İşte bu yine Heydər Əliyeviç. Heydər Əliyev olmasaydı nə Bakı-Tbilisi-Ceyhan neft kəməri, nə də Bakı-Tbilisi-Ərzurum qaz kəməri reallaşa bilərdi. Böyük bir neft strategiyamız başlandı və tezliklə Heydər Əliyev başa düşürdü ki, bu xarici şirkətləri cəlb etməklə bir neçə məqsədə çatacaqdır. O vaxtı, yenə deyirəm, dost qazanmaq, bu böyük bir şeydir, böyük bir məqsəd idi Azərbaycan üçün və Heydər Əliyev buna nail oldu. Yəni, Azərbaycanın maraqlarını qoruyaraq, Azərbaycanın neftini, mən deyərdim ki, bir böyük bir siyasi bir amil kimi istifadə edərək, çox bacarıqla tez bir zamanda Heydər Əliyev Azərbaycana çoxlu dostlar gətirdi. Əsrin kontraktını deyəndə doğrudan da bu tali yüklü bir kontrakt oldu. Bakı, Tbilisi, Ceyhanın çox əleyhinə qüvvələr oldu. Çoxlu bizə şirinliklər dedilər ki, başqa yerdən gedək, başqa istiqamətə gedək və s. Ancaq Heydər Əliyevin çox cəsarətli bir siyasəti, o demişdi ki, xeyr, Azərbaycanın yolu Gürcüstan, Türkiyədən və Aralıq dənizinədir. Aralıq dənizində başqa bizim yolumuz ola bilməz. Ən etibarlı yoldur, bizim dost ölkələrdən keçirdi. Biz onlara bu kəmərlərlə onların iqtisadiyyatını da qaldıracaq. Onlara yeni bir qüvvə verəcəyik ki, bunlar deməli onların inkişafı uzun illər bunun əsasında qurulsun. O vaxtlar mənim yadımdadır. Biz kontraktı, belə deyək, parçalarını müəyyən edəndə Türkiyənin cəmi 1,75% deməli onun pay iştirakı vardı. Heydər Əliyev bizi bir gün çağırdı, dedi ki, mən buna belə yol vermərəm heç vaxt. Clinton o vaxtı müraciət etmişdi və demişdi ki, bəs Exxon şirkətinə bu kontrakta pay verin. Heydər Əliyev buna razılıq verdi. Yəni, bu bir siyasi, böyük bir siyasi addımı idi. Ancaq eyni zamanda dedi ki, verərik, 5% sizə verəcək, ancaq 5% artıq biz Türkiyə şirkətinə, yəni Türkiyə Cümhuriyyətinə biz bunu veririk ki, Türkiyənin payı artıq olsun. Kendisiyle Türkiyə-Azərbaycan münasibətlərində, dünya münasibətlərində çox iyi işbirliği yaptık. Karadeniz Ekonomik İşbirliği zeminində bərabər çalışdıq. Və nihayet Türkiyə ilə Azərbaycan ortak projeleri üzerinde beraber çalıştık. Ufuklu bir kişiydi. Dünya görgüsü olan bir kişiydi. Azərbaycan petrolünün ve Azərbaycan gazının sadece Rusya'nın tek elinde değil ama başka ülkelere de Rusya tek elinden çıkarak götürülebilmesini görmüştü. Onun için bu, hem gaz kaynaklarının hem petrol kaynaklarının işletilmesini dünyaya açtı. Bu büyük kontrat denir ona. Orada çok büyük hadiseydi o. O projenin devamı olarak da Bakü Tiflis Ceyhan boru hattını yapmaya koyulduk. Beraberce koyulduk. Birçok zorlukları vardı. Ama bu zorluklar aşıldı. Bu zorlukların aşılmasında hem kendisinin hem Gürcistan Cumhurbaşkanı Şivanasen'in hem de Amerika Birleşik Devletleri Clinton'un çok büyük rolü oldu. Ve böylece de 1999 senesinde İstanbul'da yapılan toplantıda benim de dahil olduğum bu cumhurbaşkanları anlaşmaya vardılar. Bu boru hattı yapıldı, çıktı.
Sonra gaz hattı da yapıldı. Şimdi tren yolu yapılacaktı. O zaman da karar verilmişti. Yani Kars, Tiflis, Bakü. Böylece Kafkasya açılarak Orta Asya'ya ulaşılmaktaydı. Yeniden İpek yolu açılmaktaydı. Bunları görebilmiş olmak fevkalade önemli bir hadisedir. Hindi Kafkaz'ın en güçlü devleti Azerbaycan'dı. Ülkemizin iktisadi ve siyasi imkanları ilden ile genişlenir ve bütün bunları Azerbaycan halkına bəxş edən Heydər Əliyev halkımızın kalbinde ebedi heykel kimi ucalır. Biz hamımız onun xarici qonaqlarla apardığı danışıqlara heyran qalırdıq. O özündən sonra Azərbaycan və Gürcüstan dostluq münasibətləri naminə dərin izlər qoydu. Ən əsası isə o dahiyanə qərar verdi. Bu qərar sağlığındaykən mənim də tanıdığım və olduqca hörmət etdiyim oğlu İlham Əliyevi ölkənizin prezidenti görməsiydi. Sizin çox layiqli və peşəkar prezidentiniz var. Şəxsən Heydər Əliyevin sayəsində hazırki Azərbaycan 21-ci əsrə inamla addımlayan müasir və qüdrətli bir ölkəyə çevrilib. Ülkəsinə dəyərli hizmətlərdə bulunmuş büyük bir dəvlət adamıdır. Yalnız ülkəsinə deyil, mənsub olduğu Türk dünyasına da dəyərli hizmətlərdə bulunmuştur. Kendisinin dostluğu yeri doldurulmaz bir dostluktur benim için. Ve kendisini aradığımı ifade etmeliyim, özlediğimi ifade etmeliyim. Azerbaycan halkını kutluyorum böylesine büyük bir devlet adamı yetiştirdikleri için. Heydər Əliyevin qurduğu Azərbaycan inamlı addımlarla gələcəyə doğru irəliləyir.